Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Bu gün sizlərə Masazır qəsəbəsində şəxsi tikili 4 otaqlı həyət evini təqdim edirik. Dəyərli izləyicilər, gördüyünüz kimi evin xarici görünüşüdür. Evimiz şəxsi sahibindən satışa çıxıbdır. Evin qiymətini videomuzun irəliləyən dəqiqələrində sizin nəzərinizə çatdıracağıq. Ən əsası odur, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Dəyərli izləyicilər, gördüyünüz kimi evin həyətinin giriş darvazasıdır. Avtomatik putla idarə olunur. Geniş həyət yanı sahəsi var. Həyətinə 6-7 maşın tam rahat şəkildə yerləşir. Burada dekorativ ağaclarıdır və hörmətli izləyicilər, bu qarşı tərəfdə də evin dörd bir tərəfinə rahat şəkildə keçmək mümkündür. Hər bir tərəfdən 60 sm məsafə saxlanılıb. Rahat şəkildə evin arxasında da, yanlarında da 60 sm məsafə saxlanılıb. Hər bir tərəfə keçmək mümkündür. Marşrutla evin məsafəsi 20-30 metr məsafədə yerləşir. Buradan yenə növbəti bir yan hissəsidir. Evin fasadı kerama qranitlə düzənlib, dəyərli izləyicilər. Giriş pləkan dür alüminiumla məhəccəridir və gördüyünüz kimi də mərmərlə də üzlənibdir. Həqiqətən çox keyfiyyətli bir evdir, dəyərli izləyicilər. Qiyməti də evimizin qiyməti 145 min manatdır. Real alıcı olsa qiymətdə endirim olacaq. Gördüyünüz kimi dəhlizidir. İkinci mərtəbəyə qalxan pləkanımızdır. Pləkanımız betonla və üzlənməsi meşə materialından düzəlib. Burada kombi üçün yeridir. Kombisi burada quraşdırılıbdır. Qarşı tərəfdə qonaq otağıdır, hamam otağı və girişin sağ hissəsində, dəyərli izləyicilər, mətbəximizdir. Belə bir gözəl, geniş mətbəxi var. Evin içərisində qiymətə daxil mətbəx mebeli, kombi və kondisionerlər evin içərisində qalır. Burada isə birinci mərtəbəyə məxsus hamam otağıdır. Döşəmə isti poldur. Gördüyünüz kimi belə bir geniş hamam otağı var və dəyərli izləyicilər, burada isə qonaq otağıdır. Qonaq otağımızın da ölçüsü kifayət qədər genişdir. Həqiqətən çox gözəl, zövqlə təmir olunmuş bir həyət evidir. Yenə də evin qiymətini nəzərinizə çatdıraq. Evimiz 145 min manatdır. Real alıcı olsa da qiymətdə endirim olacaq. Tam kupçalı bir evdir. İpotekaya yararlıdır. Balkon hissəsidir bura, balkona çıxışdır. İkinci mərtəbənin pləkan qəfəsidir və burada ikinci mərtəbədə hamam otağıdır, yataq otaqları və növbəti bir yataq otağı da buradadır. İlk öncə bu yataq otağı ilə tanış olaq, gördüyünüz kimi. Həqiqətən çox gözəl, keyfiyyətli tikilmiş həyət evidir. Hər bir otağına da günəş şüası tam rahatlıqla düşür. Bu isə bir yataq otağımızdır. Növbəti bir yataq otağı da burada yerləşir. Burada isə hamam otağıdır. İçərisində əşyalar olduğu üçün, dəyərli izləyicilər, oranı sizə təqdim edə bilməyəcəm. Üzrü sayın. İzlədiyiniz üçün təşəkkür edirik.